İndi bəşəriyyət tarixində çox vacib insan figurlarından biri olan Siddhartha Gautama, sonra da Budda kimi tanınan, oyanmış və ya idrak etmiş biri haqda danışacağıq. Onun həyatı haqda danışmazdan əvvəl onun doğulması haqda düşünək. Bir çox mənbəyə görə o, eradan əvvəl 563-cü ildə anadan olmuşdur. Digər tarixçilər isə bundan 100 il, 150 il sonra doğulduğunu deyir. İstənilən halda bu, Vediklərin hakimiyyətinin sonuna uyğun gəlir. Bu dövr Hindistana təxminən eradan əvvəl 1500-cü illərdə və ya daha öncə gəlmiş Hind-Ari tayfaları tərəfindən yazılmış Hindu kitabları olan Vedaların şərəfinə adlandırılmışdır. Siddhartha'nın doğulduğu zaman Hinduizm formalaşmağa başlamışdı. Bugün düşündüyümüz bəzi şeylər artıq o vaxtlarda Hindularda mövcud idi. Beləcə o dünyaya gəldi. Bu xəritədən onun həyatını izləyə bilərsiniz. Lumbini'də doğulduğu, indiki Nepalın cənubundakı şəhərdə, o, Bot Qaya adlı yerdə, Bot ağacının altında meditasiya edirdi. O, Sarnathı'da ilk təbliğatını aparır. Kuşinagarda isə vəfat edir. Müasir buddistlər tərəfindən bunlar ziyarət yerləri kimi qəbul olunur. O, mənbələrə əsasən Lumbini'də doğulmuşdu. Onun anası da burada dünyaya gəlmişdi. O, qısa müddətdə vəfat etmişdi. Atası isə kral idi. Siddhartha Gautama'ya gözəl və əlverişli bir mühitdə böyüməsi üçün şərait yaratmışdı. Bu şərait 20-li yaşlarına qədər davam edir. Sonra isə evlənib uşaq sahibi olur. 29 yaşında tərk edir. Bundan sonra atasının onun üçün yaratdığı dünyadan fərqli bir dünya görür. O xəstəliyi, yoxsulluğu, çətinliyi gördükdən sonra bu onda şaşkınlıq yaradır. Bu dünyada niyə bu qədər əzab əziyyətin olduğuna təəccüblənir. Beləcə o 29 yaşında yenidən kainatı başa düşməyə çalışır. Bildiyiniz kimi bura Hindistandır. Burada asketlər daha çox yayılmışdır. Onlar meşəyə gedib orada meditasiya edirlər, azadlığı əldə etməyə çalışaraq. O da eynisini etməyə çalışır, 6 il müddətinə meşəyə gedir. O hər şeyini geridə qoyub, hətta ailəsini də meşəyə üz tutur. O, asketlər, hindular kimi olmağa çalışır. Onlar kimi bədənini sudan və qidadan məhrum edir və demək olar ki, özünü öldürməyə çalışırdı. Lakin 35 yaşında Qaya şəhərini üz tutur. İndi isə Bod Qaya kimi tanınır. O burada sonralar Bodhi ağacı kimi tanınan müqəddəs həncir ağacının altında meditasiya edir. Burada 7 gün meditasiya edir. 7-ci gündə o hiss edir ki, ona vəh oyanış gəlib. Belə demək mümkündürsə. Buddalara görə bu andan etibarən o Buddaya və ya oyanmış birinə çevrilir. Növbəti 49 gündə o heç kimlə əlaqə saxlamır. Sarnatha yol alır. O geri qayıtdığında onunla birlikdə olan bir qrup insan da onu tək qoymuşdu. Onlar görürdülər ki, Siddhartha'da dəyişiklik var. O indi Buddadır. O gördüklərini və kəşf etdiklərini danışırdı. Bu bir kitabdan Dhammacakka Pavattana Sutta'dan sitat idi. Pali dilində olan bir kitabdan Buddanın vaxtlarında məhz bu dil istifadə olunurdu. O, Dhamma'nın təkərinin qurulması kimi tərcümə oluna bilər. Dhamma sözü də burada fərqli cür tərcümə oluna bilər. Dhamma Hinduizmdə kosmik qayda mənasını verir. Həyatınızda nələri izləməlisiniz? Dhamma bu mənanı verir, lakin o həm də Buddanın öyrətdikləri barəsində də məlumat verir. Buddanın Sarnatha dedikləri onun tələbələrinə ilk öyrətdiyi qaydaları idi. Bu iki ifrata yol verməməlidir, irəliyə getmiş biri. Bəs bu iki şey nədir? Bunlardan biri şəhvət hissinin insanın özünə layiq bilməməli olduğu ilə bağlı idi. Digəri isə insanın öz gücünü kiçik görməməsi idi. Öz gücünə inanma. Bunlar Buddanın öz yolunda atdığı ilk addımlar idi. Maraqlı olan isə onun dedikləri Hindu askentlərinin dedikləri ilə üst-üstə düşürdü. Belə ki, o deyirdi ki, şəhvət hissini heç vaxt insan özünə layiq bilməməlidir. O həmçinin deyirdi ki, insan digər məsələlərdə gərək ifrata varmasın. İnsan özünə əzab verməyə, faydasız bir işə həsr etməməlidir. Bu həqiqətə gətirib çıxarmır. Bunlardan uzaq durmaq lazımdır. Budda belə deyirdi.
Bu kitabda isə bu dörd həqiqət haqda məlumat verilib. Rahiblər əziyyətin real sübutudur. Doğulmaq əziyyət çəkməkdir. Ölüm əziyyətdir. Ağrı ümitsizlik əziyyətdir. Sevmədiyin biri sənə əziyyətdir. Sevgidən ayrı qalmaq əziyyətdir. Əldə olunmayan hər şey əziyyətdir. Burada ilk qeyd olunan həqiqət əziyyət çəkməkdir. Daha sonra isə bunu biraz daha genişləndirir. Bu təkcə kədəri bildirməkdən ötürü deyilməyib. Həmçinin həyatda əldə etmək istədiyimiz, arzuladığımız şeylərin sonda əziyyətə sahib olacağını bildirir. Bu isə əziyyətin yarandığı yeri göstərir. Bəzi hisslərin sadəcə olaraq, həvəs olaraq yarandığı qeyd olunur. Bu da deməkdir ki, əziyyət çəkmək üçün həvəsli, istəkli olmaq lazımdır. Sadəcə tez bir zamanda yox olacaq məhfumlara həvəs göstərməyi nəzərdə tutur. Bu da əziyyətlər səbəbiylə həvəsin tez bir anda yoxa çıxacağını göstərir. Əziyyət çəkməyə ehtiyac yoxdur. Ondan qaçmaq üçün yol var. Həvəsli olmağın da qarşısını alır. Bu da üçüncü həqiqətdir. Bu da əziyyətdən qurtulmağı göstərən digər həqiqətdir. Bu əziyyətdən qurtulmaq üçün siz necə mübarizə aparırsınız? Bu da digər konseptdir. Belə ki, bu 8 mərtəbəli yol vasitəsilə buddizm sizin əziyyətdən qaçmağınıza kömək edir. Düzgün baxış bucağı, qətiyyət, düzgün nitq, hərəkət, cəhd, düzgün fokuslamaq və s. Bütün bunlar bu kitabdan, dammadan gəlir. Budda deyir ki, bizlər beynimizdə nə qədər düşünə biliriksə, o qədər mövcuduq. Bu da buddizmin ən təməl qaydasıdır. Bu ayrılığın nişanıdır. Bu sadəcə bizim düşüncələrimizə görə baş verir. Reallıq isə bu düşüncələrin necəsə keçici olmasıdır. Bunların hamısı düşüncələrimizdə baş verir. Sadəcə təsəvvürdür. Oxşar ideyanı Upanişadlarda da görmək mümkündür. Buddanın son öyrətdiyi qaydalardan biri idi. Sonda isə Kuşinagarda vəfat edir. Buddizmin yayılmasında böyük rol oynayır. Xüsusilə də Hindistanda. Mauri imperiyasında yayılmağa kömək etmişdir. Aşoka barəsində digər videolarda danışmışıq. Sonda o da buddizmə keçid edir. Məbədlər inşa edir. Avropadan Çinə qədər olan ərazidə buddizmi yaymağa çalışır. Budda əsas rol oynasa da, Aşoka buddizmin yayılmasında böyük pay sahibidir.